Bura kaçmazdı. Kaçmaz da yaradılan yaxşı parklardan biridir. Niyə yaxşı? Çünki burada təbii ağaclar, digər parklardan fərqli çox sayda təbii ağaclar var. Və iynə yarpaqlardan başqa ağaclar da var. Bu bizim yerüstü keçiddir. İçində yalnız bir neçə dəfə adam görmüşəm, o da şəkil çəkdirməyə çıxıblar. Amma özü uyğun yerdə qurulub, yaxşıdır. Burada qabaqda bir neçə maraqlı, belə deyək, abidə deyək ona, yoxsa sözlə ifadə edə bilmirəm, abidə deyək də. Onlar var, onları göstərəcəm, sizə onun üçün çəkirəm. Bax, bu biri lampadır. Bir çox rayonlar Mingəçevirdən asılı olsa da bizdə Xaçmaz şəhərinin şimal tərəfdən girişində elektrostansiyanın qabağında iki belə lampa var. Biri burada var, biri də icra hakimiyyətinin qabağında. Burada Bakı prospektidir, görürüz. Yəni bizdə işıqlar sönsə lampalarımız var. Onları yandırıb, yəni Xaçmaz problem olan deyil. Sözün həqiqi mənasında, yəni dəfə Azərbaycanda tamamilə işıqlar sonunda ən tez yanan işıqlar yanan rayonlardan biri Xaçmaz oldu. Çünki səhv eləmirəmsə bizə Dağıstandan ötürüldü enerji. Bu da Xaçmazda yəni samavar belədir, abidəsidir. Lənkəranda var bu cür bir abidə, amma o biraz daha çoxdan qoyulsa da, tanınan olsa da, bu daha bir səliqə gəldi, səhv eləməmsin. Amma bir səhv var, indi bundan su axmır, şəlalədir həm də bu. İdmançı uşaqlardır. Deməli bu şəlalənin, bu samavarın ağzı bağlıdır. Amma su axır. Yəni bu vəziyyətdə əslində su axmamalıdır, bağlıdır. Amma işləyən vaxtı su axır. Bu bayaq dediyim Bakı prospektidir. Xaçmaz şəhərinin mərkəzindən Xudat istiqamətində gedən yoldur. Nabrana gedən yolun sol tərəfidir. Yəqin ki Nabrana gedən bir çoxuz burada durub şəkil çəkdirmiş. Yəni, kifayət qədər də səliqəlidir. Burada indi qabaqda görəcəksiniz həm də Olimpiya İdman kompleksi var. Burada bax təbii ağaclar, bayaq parkı qeyd elədim ki yaxşıdır, ona görə ki, təbii ağaclar əkilib burada, bir 3-4 ildən sonra qəşəng olacaq. Burada Xaçmaz Olimpiya İdman kompleksinin hasarıdır. İçəridə böyük stadionumuz var. Amma təəssüf ki, həmin stadionda futbol oynayan komandamız yoxdur. Yəni uşaq futbolçular var çoxdur. Amma sırf göbələklər də yağışdan qoruyur yağış yağanda. Amma sırf futbol komandamız, Xaçmazı təmsil edən futbol komandamız yoxdur. Bu da növbəti keçiddir. Burada keçiddir. Mən bir dənə çıxım tez oradan. Oradan tez bir dənə sizə görüntü edin. Görün Xaçmaz necə görünür. Həmin bu park. Bax, həmin Olimpiya kompleksi
tarafında geldiğimiz yol. Allah görüntü. Bu da piyada keçidi. Səliqəli tam formasında olması da digər Qubada keçidləri görmüşdüm. Tuvalet eləmişdər. Burada hələ ki təmiz qalıb. Burada videonu yekunlaşdırıram indi. Çünki qabağda da var. Amma burada şəkil çəkəcəm, ona görə videonu yekunlaşdırıram.